Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Belə qeyri-adi bir gündə hər kəsin, böyükdən kişiyə, uşaqdan böyüyə, idarədən nazirliyə kimi hər kəsin sabahki günə hazırlaşdığı bir gündə, günün əsas xəbər buraxılışı ilə yenidən qarşınızdayıq. Bu gündə ətrafda baş verənlərə baxmayaraq ARB xəbər komandası olaraq sizlər üçün bir-birinə fərqli və maraqlı xəbərlər hazırlamışıq. Təbii ki, sabaha olan hava haqqında məlumat da öz yerində. Bu yüzden qarşıdakı dəqiqələrdə sizi hansı xəbərlər gözlədiyini bilmək istəyirsinizsə, ekranlara yaxın əyləşin və qısa xəbər başlıqlarına nəzər salın. Azərbaycanın azot gübrəsi idxalına ehtiyac aradan qaldırılır. Sokar Karbamit zavodunda 500 nəfər işlə təmin olunacaq. Qarabağ Azərbaycan torpağıdır və Tehran Azərbaycanın ərazi bütövlüyünə dəstəkləyir. İran Silahlı Qüvvələrinin baş qərargah rəisi. Azərbaycan və Ermənistanın xarici işlər nazirləri Parisdə görüşdülər. İlin ilk danışıqlarının nəticələri ARB xəbərdə. Ermənilərin girov saxladığı azərbaycanlıların məsələsi Strasburqda müzakirə olunacaq. Avropa Şurasına müraciət ünvanlandı. Dərslər təxirə salındı, xəstəxanalar hazır vəziyyətə gətirildi, işə götürənlər təlimatlandırıldı. Bugün xəbərdarlıq üstündən xəbərdarlıq gəldi. İfrat hava xəbərdarlığı qurumları hərəkətə keçirdi. İŞİD əskərlərini Suriyadan çıxaran Amerika Birləşmiş Ştatlarından qisas alır. Mənbic qana bulandı. ARB xəbər humanitar aksiyaya qoşuldu. 17 ağacı kəsilməkdən xilas edən 1 ton kağızı toplamaq mümkün olacaqmı? Ekologiya probleminin həllində qismən də olsa bizim də payımız olacaq. Vafli yanır. Əslində burada qeyri-adi və ya təhlükə yaradacaq məqam yoxdur. Sosial şəbəkələrdəki kadrlara rəsmi qurumlar cavab verdi. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev Ekologiya və Təbii Sərvətlər Nazirliyinin fəaliyyətinin optimallaşdırılması, strukturunun və idarə edilməsinin daha da təkmilləşdirilməsi məqsədi ilə fərman imzalayıb. Fərmana əsasən Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında xidmətin yaradılması, bir sıra agentliklərin ləğvi, bəzi xidmətlərin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin tabeliyinə verilməsi tapşırılıb. İran Qarabağı Azərbaycan torpaqları hesab edir və Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Bunu İranın Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Məhəmməd Baqeri Prezident İlham Əliyevin qəbulunda olarkən deyib, Baş Qərargah rəisi bildirib ki, rəsmi Tehran bundan sonra da Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyəcək. Onun sözlərinə görə sərhədlərin zor gücü ilə dəyişdirilməsi qəbul edilməzdir. İran bu məsələdə hər zaman Azərbaycanın yanındadır. Prezident İlham Əliyev Azərbaycanın İran tərəfinin bu ədalətli mövqeyini yüksək qiymətləndirdiyini bildirib, Dövlət başçısı qonağa işğal edilmiş ərazilərdə Azərbaycanın tarixi dini abidələrini ermənilər tərəfindən dağıtması barədə də ətraflı məlumat verib. Sumqayıt Kimya Sənaye Parkının ərazisində inşa olunan Sokar Karbamit zavodu istifadəyə verilib. Mərasimdə iştirak edən dövlət başçısına məlumat verilib ki, zavodun istehsala başlaması azot gübrəsi idxalına ehtiyacı aradan qaldıracaq. Bununla da ölkənin xarici valyuta xərcləri azalacaq. Zavod ildə 435 milyon kubmetr təbii qaz həcmindən xam mal kimi istifadə etməklə 650-660 min ton karbamit məhsulu istehsal etmək gücündədir. İstehsal həcminin 70% ixrac üçün nəzərdə tutulur. Bu da ölkəyə hər il 160 milyon dollara qədər əlavə gəlirin daxil olmasına imkan verəcək. Ümumi dəyəri təxminən 800 milyon avro təşkil edən layihənin maliyyələşdirilməsi ilkin dövrdə dövlət büdcəsindən ayrılan vəsaitlər hesabına həyata keçirilib. Zavodda təxminən 500 nəfər daimi işlə təmin ediləcək. Zavoda işə salan Prezident İlham Əliyev müəssisənin kollektivi ilə görüşüb. Birinci vitse-prezident Mehriban Əliyev və Fransanın sabiq prezidenti Nikola Sarkozy ilə görüşüb. Görüşdə Nikola Sarkozy'nin prezidentlik fəaliyyəti dövründə Fransa-Azərbaycan əlaqələrinin uğurlu inkişafında xanım Mehriban Əliyevanın rolu vurğulanıb. Qeyd edilib ki, Mehriban Əliyevanın Azərbaycan-Fransa parlamentlərarası dostluq qrupunun rəhbəri kimi fəaliyyəti və eləcə də Heydər Əliyev fondunun Fransada mühüm humanitar layihələr həyata keçirilməsi əməkdaşlığın daha da möhkəmlənməsi işinə böyük töhfə verib. Eyni zamanda bildirilib ki, Nikola Sarkozy'nin prezidentliyi dövründə Azərbaycan və Fransa dövlət başçılarının ikitərəfli münasibətlərin inkişaf etdirilməsi istiqamətində göstərdikləri fəaliyyət nəticəsində ölkələrimiz arasında əlaqələr bir çox sahələrdə genişlənib.
Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov və Ermənistanın Xarici İşlər Naziri vəzifəsini icra edən Zöhrəb Mınatisakyanın arasında növbəti görüş keçilib. Nazirlər Fransanın paytaxtı Parisdə bir araya gəliblər. Danışıqlarda ATƏT Minsk qrupunun həmsədrləri də iştirak edib. Görüşə qurumun fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kasıbışik də qatılıb. Tərəflər arasında 4 saatdan çox davam edən danışıqlarda daha çox anlayışın və etimadın qurulmasının əhəmiyyəti də daxil olmaqla faydalı və çox müsbət fikir mübadiləsi aparılıb. Ardıcıl və nəticəyə yönəlik danışıqların qarşıdan gələn ay davam etdirilməsi razılaşdırılıb. Tərəflər danışıqlar zamanı bir sıra məsələləri, o cümlədən hər iki tərəfin əhalisinin sülhə, təhlükəsizliyə və dayanıqlı regional inkişafa hazırlanması yollarını müzakirə ediblər. Yeri gəlmişkən, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bugün ənənəvi mətbuat konferansı keçirib. Bir sıra beynəlxalq məsələlərə toxunan Rusiyalı nazir Azərbaycanla münasibətlərin də davamlı inkişaf etdiyini vurğulayıb. Sergey Lavrov, təbii ki, Rusiya-Azərbaycan, daha doğrusu Rusiyanın Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə töhfəsindən də danışıb. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov ənənəvi mətbuat konferansında vurğulayıb ki, Azərbaycanla istər hökumətlər arası, istərsə də beynəlxalq təşkilatlar çərçivəsində münasibətlər uğurla və artan templə inkişaf edir. Rusiyanın baş diplomatının fikrincə, əlaqələrin mövcud səviyyəsini daha irəli aparmaq üçün tərəflər ötən il səy ilə çalışıblar. Ona görə ki, bizim münasibətlərimiz sıçrayışla deyil, daha dayanıqlı və sabit formada inkişaf edir. Ötən il prezidentlər arasında da olduqca əhatəli görüşlər keçirilib. Bundan əlavə, mən də öz həmkarım Elmar Məmmədyarovla Bakı və Moskvada görüşmüşəm. Bizim iqtisadi orqanlarımızla sıx əməkdaşlıq ediblər. Ötən il həm də prezidentlər Putin və Əliyevin təşəbbüsü ilə Bakı Humanitar Forumu təşkil olunub. Rusiyanın baş diplomatı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə də toxunub. Ötən il Ermənistanda hakimiyyət dəyişikliyi ili oldu. Bizim bu problemin tənzimlənməsinə töhfəmizə gəlincə, bu hələlik tanışlıq xarakterli görüşlərlə məhdudlaşıb. Hesab edirəm ki, bu istiqamətdə biz artıq köhnəlmiş, amma İrəvan və Bakının xoş məramı, ha belə, beynəlxalq ictimaiyyət və həmsədrlərin fəaliyyəti nəticəsində həll oluna biləcək problemə töhfəmizi verəcəyik. Lavrov Rusiyanın rəsmi Bakının münaqişənin nizamlanmasına hazır olması ilə bağlı bəyanatının təqdirə layiq olduğunu, Ermənistanın da bu bəyanata adekvat reaksiya verəcəyinə inandıqlarını söylüyüb. Ermənistan Silahlı Qüvvələrinin girov götürdüyü azərbaycanlılarla bağlı məsələ Avropa Şurası Parlament Assambleyasının qış sesiyasında müzakirə oluna bilər. Bu məqsədlə azərbaycanlı əsir və girovlarla bağlı məlumat mərkəzindən Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı xanım Dunya Miyatoviçə müraciət ünvanlanıb. Bu barədə mərkəzin koordinatoru hüquq müdafiəçisi Əhməd Şahidovun ayrı bir xəbərə açıqlamasında deyilir. Bildirilib ki, müraciətin göndərilməsinə əsas məqsəd gələn həftənin birinci günündən Strasburgda start götürəcək Avropa Şurasının Parlament Assambleyasının qış sesiyası ərəfəsində azərbaycanlı girovlarla bağlı məsələni bir daha gündəmə gətirmək və Avropa Şurasının İnsan Hüquqları üzrə komissarının bu məsələyə açıq mövqeyini öyrənməkdir. Əhməd Şahidov Dilqəm Əsgərovun səhhəti ilə bağlı müəyyən narahatlıqların olduğunu da bildirib. Sonuncu dəfə Dilqəm Əsgərov 2017-ci ilin noyabr ayının 1-də öz ailəsinə məktub göndərib. Artıq 13 aydır ki, Dilqəm Əsgərovdan heç bir xəbər yoxdur. Hərçənd ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi bildirir ki, hər ay onlar Dağlıq Qarabağda, işğal altında olan Dağlıq Qarabağda saxlanılan azərbaycanlı girovlarla, Dilqəm Əsgərovla da görüşürlər. Lakin Dilqəm Əsgərov güya özü heç bir məktub yazmaq istəmir. Amma bu informasiya, bu məlumat bizi qani eləyə bilməz. Ermənistan parlamentində deputatlar arasında dava düşüb. Şəhlənən Ermənistan partiyasının deputatı Arman Abovyan, İşıqlı Ermənistanın deputatı Arman Babcanyana. Səni parlamentin kürsüsündən Ermənistanın Ukraynadakı keçmiş səfiri Andranik Manukyan barədə böhtan yaymağa kim məcbur edir, deyə soruşub. Bundan sonra tərəflər arasında dava düşüb. Parlamentin sədri Ararat Mirzayanın sakitliklə bağlı çağırışlarına parlamentarilər məhəl qoymayaraq bir-birlərini o ki var əzişdiriblər.
Rusiya Prezidenti Vladimir Putin'e Serbiya səfəri zamanı suiqəst hazırlamaqda şübhəli bilinən 21 yaşlı Armina Alibasic adlı bir nəfər tutulub. Məlumatı Serbiyanın Pravda qəzeti yayıb bildirilib ki, polis patrul xidmətinə əməkdaşı Armin Alibasic'i Novi Pazar şəhər yaxınlığında Patok qəsəbəsindəki küçədə saxlayıblar. Asayiş keşikçiləri onun bel çantasından şübhələniblər. Çantada optik nişangahlı tüfəng aşkarlanıb. Onun yaşadığı evdə aparılan axtarış nəticəsində partlayıcı qurğu üçün komponentlər tapılıb. Rusiya prezidenti qeyd edir ki, yanvarın 17-sində Serbiya səfər edəcək. Suriyada partlayış nəticəsində 15 nəfər ölüb, 20 nəfər yaralanıb, ölənlərdən ikisi ABŞ əsgərdir. Partlayış şəhərin mərkəzində ABŞ hərbi patrulunun hərəkət yolunda qeydə alınıb. Pentagon əsgərlərini ərazidən helikopterlərə təxliyə edilib, hadisəyə görə məsuliyyəti IŞİD terror qruplaşması üzərinə götürüb. Partlayışı terrorçu Kamikadze həyata keçirib. Bu arada Suriyanın şimalında buffer zonanın yaradılmasına dair Ankara'nın təklifi Rusiya və Türkiyə prezidentləri Vladimir Putin və Recep Tayyip Erdoğan arasında danışıqların gedişində müzakirə ediləcək. Bunu Rusiya Xarici İşlər Nazirliyinin başçısı Sergey Lavrov bildirib. Lavrov qeyd edib ki, Rusiya cəlb olunmuş bütün tərəflərin, regionun və Suriyanın bütün qonşularının, o cümlədən Türkiyənin maraqlarını nəzərə alınmasına nail olmağa çalışacaq. Türkiyə prezidenti yanvarın 23-də qeyd etdi ki, Rusiya səfər edəcək və onun Putinlə təkbətək formatda danışıqlar aparacağı bildirilir. Xatırladaq ki, Recep Tayyip Erdoğan ABŞ prezidenti Donald Trump'la danışıqlardan sonra Suriyanın şimalında buffer zonanın yaradılması niyyətini təsdiqləyib, bildirib ki, Ankara yerdə təhlükəsizliyi təmin etməyə hazırdır. Amerika isə bunu hava məkanında edəcək. Dərslər təxirə salındı, xəstəxanalar hazır vəziyyətə gətirildi, işə götürənlər təlimatlandırıldı. Bugün xəbərdarlıq üstündən xəbərdarlıq gəldi. İfrat hava xəbərdarlığı qurumları hərəkətə keçirdi. Buraxılışımız davam edir. Xaçmaz rayonunda qətl hadisəsi baş verib. Polis və prokurorluq orqanları əməkdaşlarının birgə keçirdikləri tədbirlərlə 27 yaşlı gənci qətlə yetirməkdə şübhəli bilinən şəxs isti izlərlə saxlanılıb. Axşam saatlarında baş verən qətl hadisəsi Xaçmaz Xudat yolu üzərində yerləşən hazırda dayandığımız Xoşbəxt adlı bu restoranda baş verib. Qətli törətməkdə şübhəli bilinən Mürşidova kənd sakini Nazim Həsanov isə artıq saxlanılıb. Mərhumun yaxınları isə bildirir ki, Nazim Həsanov məhz bu restoranın əməkdaşıdır. Hadisə gecə saat 1 radələrində restoranın qarşısında baş verib. Xaçmaz rayonunun Müşgür kənd sakini Tamerlan Həmidovun bıçaqla qətlə yetirilməsi barədə daxil olmuş məlumatla əlaqədar dərhal rayonun polis və prokurorluq orqanlarının əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Mərhumun ailəsi isə hadisədən səhər saatlarında xəbər tutub. Səhər xəbər bilmişik. Yəni, polis şöbəsində məlumat veriblər ki, belə bir meyit morqdadır. Biz xəbər bilmişik. Dərhal da gedib baxmışıq da, həqiqətən də bir bacım oldu. Qonşu kənddir, tanıyır o, yəni bilir kimdir. Ancaq ki, o, heç bir hadisə olmayıb, yəni, naqışə də olmayıb. Sadəcə bilmirik təfəvratı necə olubsa indi. Bunu polis bilərdən araşdırar. Təxirə salınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində qətli törətməkdə şübhəli bilinən Mürşidoba kənd sakini Nazim Həsanov saxlanılıb. Mərhum 27 yaşlı Tamerlan Həmidov isə ailəli olub və 3 evladı var. Faktla əlaqədar cinayət işi başlanılıb, istintaq davam etdirilir. Tehran Orcuoğlu, Rizvan Hacıyev, ARB Xəbər, Xaçmaz. Rusiyanın Primorski vilayətində Azərbaycana heyvan və heyvan mənşəli məhsulların idxalına müvəqqəti qadağa qoyulub. Səbəb isə budur ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı söz gedən vilayətdə heyvanlar arasında dabaq xəstəliyi aşkar edib. Qida Təhlükəsizliyi Agentliyi bununla bağlı əhaliyə xəbərdarlıq edib. Bildirilib ki, nəzarət tədbirlərinin gücləndirilməsi üçün gömrük keçid məntəqələrində dezinfeksiya edilməsi ilə bağlı Dövlət Gömrük Komitəsinə müraciət olunub. Yanvarın 14-dən quş qripi xəstəliyinə görə Milli Qoruq və Parklarda, quşçuluq və fərdi təsərrüfatlarda aparılan monitorinqlər zamanı götürülən nümunələrdə hər hansı ciddi xəstəlik aşkarlanmayıb. Dövlət Baytarlıq Xidmətindən verilən məlumata görə, köçəri quşlar üzrə monitorinq aparılan ərazilərdə xəstə və xəstəlikdən tələf olan quşlara təsadüf edilməyib. Eləcə də təsərrüfatlarda saxlanılan quşlar arasında hər hansı bir iti, yoluxucu xəstəliyə rast gəlinməyib. Monitorinqlər isə davam edir. Və gəlib çıxdıq. Əziz tamaşaçılar, günün əsas baş xəbərinə. Son
2 gündür Ekologiya və Təbii Sərvətlər Nazirliyinə havanın kəskin dəyişəcəyi ilə bağlı proqnoz sözün əsl mənasında hər kəsin içinə bir vəlvələ salır. Üstəlik, təhsil ocaqlarının bağlanması, bunun da üstündən bəzi qurumların bu hava dəyişkənliyi ilə bağlı həyəcan verici məlumatlar yayması hər kəsi istər-istəməz nəsə pis bir şey barədə düşünmək sözün əsl mənasında panikaya düşməsinə səbəb olur. Gəlin bu məqamda növbəti sujetə baxaq və sonra davam edərik. Ölkə ərazisində bu axşamdan başlayaraq yanvarın 18-i gündüzə də gözlənilən ifrat təhlükəli hidrometeoroloji hadisə ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin aparatında və Milli Hidrometeoroloji Departamentində qərargahlar yaradılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin aparatında və Milli Hidrometeoroloji Departamentində qərargahlar yaradılıb. Nazirliyin bütün qurumları səfərbər edilərək gücləndirilmiş iş rejiminə keçib. Nazirliyin aparatında yaradılan qərargahdan dövlət qurumları və nazirliyin regional idarələri arasında koordinasiyanı daha da gücləndirmək məqsədilə operativ faktiki hava məlumatları təqdim olunacaq. Xəzər akvatoriyasında küləyin maksimal sürətinin saniyədə 30 metr və daha çox olması gözlənilir. Dalğanın hündürlüyünün isə 6-8 metrə qədər yüksələcəyi ehtimal edilir. Azərbaycan Xəzər Dəniz Gəmişiliyi Qapalı Səhmdar Cəmiyyəti də mövcud vəziyyətə dair açıqlama verib. Azərbaycan Xəzər Dəniz Gəmiçilik Qapalı Səhmdar Cəmiyyəti Xəzər Dənizi akvatoriyasında və Abşeron yarımadasında hava şəraitinin kəskin dəyişəcəyi ilə əlaqədar ASKO-nun tabeliyində olan gəmilərə hava şəraitinin kəskin dəyişəcəyi və görülməli olan tədbirlər barədə yazılı məlumat göndərilib, müvafiq tapşırıqlar verilib. Hava şəraitinin kəskin dəyişməsi səbəbindən Təhsil Nazirinin əmri ilə tədris müəssisələrində 2 günlük tətil elan olunub. Azərbaycanın bütün ərazisində yerləşən təhsil müəssisələrində təlim-tədris prosesi dayandırılacaqdır. Bu deməkdir ki, yəni bütün ümumi təhsil müəssisələrində, peşə, orta ixtisas, ali məktəblərdə həmin günlər ərzində, yəni 17 və 18 yanvar tarixlərində təlim-tədris prosesi aparılmayacaqdır. Havanın soyuq keçməsi ilə əlaqədar olaraq əhalinin təbii qaza olan ehtiyacının artacağını nəzərə alan Azərqaz İstehsalat Birliyi gücləndirilmiş iş rejiminə keçib. Havanın temperaturu aşağı düşdükcə təbii qaza olan tələbat da artır. Tələbat artdıqca tərəfimizdən təbii qazın verilişi də artırılır. Ötən 2 günə nəzər salsaq, qeyd edim ki, təbii qaz üzrə sərfiyyatda 628 min kubmetr artım var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidməti kəskin hava şəraiti ilə əlaqədar işə götürən şirkətlərə xəbərdarlıq ünvanlayıb. Dövlət Əmək Müfəttişliyi Xidməti işə götürənlərə müraciət edərək, qeyd olunan vaxtlarda açıq havada işləyən işçilərin həyat və sağlamlığının qorunması üçün qanunvericiliyin tələblərinə əsasən müvafiq tədbirlərin görülməsi barədə məlumat verir. Paytaxt yollarının buz bağlayacağı ilə bağlı xəbərdarlığı nəzərə alan Bakı Şəhər Dövlət Yol Polis İdarəsi vətəndaşlara növbəti 2 gün ərzində şəxsi nəqliyyat vasitələrindən mümkün qədər az istifadə etməyi tövsiyə edir. Əgər güclü əsən külək nəqliyyat vasitələrinə hər hansı bir maddi zərər vurmamasını istəyir isə, təbii ki, ağacların altında avtomobilin saxlanılmasına əvvəlcədən diqqət yetirməliyik. Elan olunan ifrat təhlükəli hidrometeoroloji hadisə ilə bağlı əhalinin təhlükəsizliyinin təmin olunması məqsədi ilə Səhiyyə Naziri də bütün tibb müəssisələrinin gücləndirilmiş iş rejimində fəaliyyət göstərməsinə dair göstəriş verib. Müdafiə Nazirliyi, Dövlət Turizm Agentliyi və bir sıra digər dövlət qurumları da xüsusi iş qrafikindən keçməyə barədə açıqlamalar verib. Nəriman Hüseynzadə, Jalə Əlisoy, Feyruz Rasimoğlu, ARB Xəbər. Valla bu mənim şəxsi fikrimdir. Müxtəlif qurumların bir ancaq insanlar arasında bu qədər təşvişə səbəb olacaq, hətta panikaya belə gətirib çıxaracaq məlumat və açıqlamanın verilməsinə məncə ehtiyac yoxdur. Doğrudan da bizim indiyə qədər görmədiyimiz ifrat təhlükəli, küləkli bir hava şəraitində sabah yaşanacağı təqdirdə belə bunu etmək məncə düzgün deyildi. Məhz bunun nəticəsidir ki, insanlar arasında sabahki günlə bağlı müxtəlif şayələr gəzməyə başladı. Sosial şəbəkələrdə, WhatsApp vasitəsilə gün ərzində bilirsinizmi ki, nə qədər müxtəlif versiyalarla bağlı ciddi mülahizələr irəli sürüldü? Buna zərurət var idi ya yox? Təbii ki, bunu sabah biləcəyik. Yenə də deyirəm, məncə buna ehtiyac heç bir zərurət yox idi, ehtiyac yox idi. Onsuz da adəti üzrə hər bir qurumun borcudur ki, nəsə baş verdikdə qarşısını alsın və ya fəsadın aradan qaldırsın. Da küləyə aid oldu, olmadı. İşi açıq havada oldu, olmadı. Hər kəs sabahki küləkli hava ilə bağlı bir məlumat yaymasının nə mənası var idi? Hidrometeoroloqlar artıq xəbərdarlıq edib də
Nəysə. Dedim ki, məhz bu səbəbdən müxtəlif şayələr qısa müddət ərzində hamıya yayıldı. Hətta hava ilə Azərbaycana donuz qripi virusunun gəlməsi barədə məlumatlar belə yayıldı. Səhiyyə Nazirliyi də təbii ki, məcbur olub təkzib verdi ki, bəs yayılan məlumatlar həqiqətə uyğun deyil. Ölkəmizdə bu virus yayılmayıb. Hətta məlumatda bildirilib ki, ümumi təhsil müəssisələrində dərslərin dayandırılması məhz Ekologiya və Təbii Sərvətlər Nazirliyinin havanın kəskin şəkildə dəyişməsi barədə verdiyi xəbərdarlıqla əlaqədardır. Yəni qripə, nə bilim, donuza görə deyil, vətəndaşlardan da xahiş olundu ki, təxribata uymasınlar. Ölkədə epidemioloji durum tam nəzarət altındadır. Bax belə. Biz səhər tamaşaçılar öz növbəsində heç bir təxribata uymuruq və buraxılışımızı davam etdiririk. Hazırda paytaxtda havanın necə olduğunu, həqiqətən dəyişib-dəyişmədiyini bizimlə canlı bağlantıda olan əməkdaşımız Vüsal Qaracadan öyrənəcək. Axşamınız xeyirli olsun Vüsal. Hal-hazırda paytaxtda hava şəraiti necədir? Külək ifrat təhlükəli havanın qoxusunu bizə tərəf gətirib çıxara bilibmi? Axşamın xeyranlar, xoş gördük. Əvvəlcə onu deyim ki, çox düzgün qeyd etdin ki, məhz müxtəlif panikalara səbəb olub ötən gün edilən xəbərdarlıqlar, amma səhər saatlarından, daha doğrusu hətta günün ikinci yarısında da olan hava şəraiti, günəşli hava şəraiti qışın ortasında bizə sanki yazı xatırlatdı və bundan sonra bəzi adamlarda məhz edilən xəbərdarlıqlara şübhə yarandı ki, bəs necə ola bilər ki, bu cür günəşli hava birdən-birə kəskin dəyişə bilər. Amma onu deyim ki, axşama doğru artıq havanın yavaş-yavaş soyduğunun şahidi oluruq. Biz burada olduğumuz dəqiqələrdə də artıq görürük ki, külək yavaş-yavaş sürətini artırmağa başlayıb, hava da nisbətən soyuyur və hətta onu deyim ki, hazırda sürücümüz Cəlal Əsədullayev və teleoperatorumuz Namiq Abdullayev də əllərini qızışdırmağa başlayıblar və mən özüm də yavaş-yavaş üşməyə başlamışam. Amma bununla belə biz deyə bilmərik ki, hava kəskin dərəcədə dəyişib və onu da deyim ki, hətta yolların buz bağlayacağı ilə bağlı da xəbərlər var idi. Bura gələrkən məhz yollarda hər hansı buzlaşmanın olmadığını da müşahidə etdik. Təbii ki, dediyim kimi nisbətən hava bir qədər artıq dəyişib, hava soymağa başlayıb, külək də artıq öz sürətini artırmaqda davam edir. Amma bütün bunlara baxmayaraq havanın hələ də kəskin şəkildə dəyişdiyini biz deyə bilmərik. Amma əlbəttə yenə də edilən xəbərdarlıqları nəzərə almağı tövsiyə edə bilərik. Təşəkkür edirik. Çox sağ olun ətraflı məlumat verdiyiniz üçün. Qeydiyim ki, yəni həqiqətən də inşallah sabah hər hansı bir ifrat təhlükəli hava şəraiti müşahidə olunmaz və panikaya son qoyurlar. Elə havadan söz düşmüşkən qeydiyim ki, bu gün səhər saatlarından əsməyə başlayan güclü külək Quba rayonunda bir sıra fəsadlar törədib. Dəkədə rayonun aşağı Atuç kəndində Fədal Əli Paşayevə məxsus evin və həmkəndlisi Daşdəmir Aslanovun həyətindəki tövlənin dam örtüyü üçün hadisə zamanı sakinlərdən xəsarət alan olmayıb. Sabah havanın nə dərəcədə ifrat təhlükəli olacağını deyə bilmərəm. Kim bilir, bəlkə də elə alışdığımız sadəcə bir qədər güclü xəzri küləyə əsəcək və səlam. Bircə onu bilirəm ki, son günlər havanın isti keçməsi Lənkəranda Cəfərovlar ailəsini əməli başlı heyrətləndirib, rayonun Boladı kəndində 8 və 10 ili alça ağacları bar verib. İxtisasca aqronom olan bağ sahibi bildirib ki, bu ağaclar həmişə öz mövsümündə bar gətirib. Mütəxəssislərin fikrincə isə alça ağacı payız-qış fəslində günəş şüalarını artıq qəbul etdikdə çiçəklənməyə meyilli olur. Hər il bu ağaclar yalançı çiçəklər açır və bir müddət sonra həmin çiçəklər tökülür. Hava məlumatından xəbərdar olduq ki, hava çox soyuq olacaq. Ona görə biz bunları dərdik. Elə necə var idi, haman alça idi, necə gətirirdi yayda, elə gətirib, dadında fərq yoxdur. Yəni, gözəl daddı, elə haman daddı, yayda gətirir 15 kilo, indi gətirmiş kilo, yarım, 2 kilo. Vafli yanır. Əslində burada qeyri-adi və ya təhlükə yaradacaq məqam yoxdur. Sosial şəbəkələrdəki kadrlara rəsmi qurumlar cavab verdi. Zimbabve Azərbaycan əməkdaşlığının inkişafında çox maraqlıdır və bu istiqamətdə mühüm addımlar atır. Bunu Zimbabve prezidenti Emmerson Mnangagwa Azərbaycana səfəri ərəfəsində Azərtəcə verdiyi müsahibəsində deyib. Prezident İlham Əliyevə görüşü səbirsizliklə gözlədiyini deyən Emmerson
Mnangagwa danışıqların məhsuldar olacağını bildirib. Zimbabwe prezidenti əlavə edib ki, Azərbaycanlı həmkarı ilə kənd təsərrüfatı və neft-qaz sahələrində ikitərəfli əməkdaşlığın inkişafı məsələlərini müzakirə edəcək. O qeyd edib ki, Azərbaycan haqqında çoxlu məlumata malik olduğunu da təbii ki, diqqətə çatdırıb. Zimbabwe prezidenti onu da əlavə edib ki, iki ölkə neft-qaz sahəsində və kənd təsərrüfatında qarşılıqlı anlaşma haqqında memorandumun üzərində iş aparır. Bu sənəd yaxın vaxtlarda imzalanacaq. Ermənistan parlamentində yeni təyin olunan spiker ilk çıxışında Azərbaycan və ümumilikdə Türk xalqı ilə bağlı sərsəm bəyanatlar səsləndirir və əslində bizi bu o qədər də təəccübləndirmədi. Çünki Ermənistan hakimiyyətinin məntiqsiz bəyanatlarına artıq alışmışıq. Azərbaycan Xarici İşlər Nazirliyi məsələyə münasibət bildirib, ekspertlər düşünür ki, ermənilər Türk xalqına qarşı nifrətini heç vaxt gizlətməyiblər də. Ermənistan parlamentinin yeni sədri Ararat Mirzoyan parlamentdəki ilk çıxışında yalan və iftiralarla dolu nitq söyləyib. 1990-cı illərdə güya Bakıda ermənilərə qarşı zorakılıqlar və qırğınlar törədildiyi barədə iddialar irəli sürüb. Həmçinin spiker hər hansı milli azlığa qarşı zorakılığın törədilməsinə daha dözümlülük nümayiş etdirə bilmədiklərini əsas gətirərək yalan bəyanatlar səsləndirib. Lakin Azərbaycan Xarici İşlər Nazirliyinin uydurma bəyanata cavabı özünü çox gözlətmədi. Görünür, Ermənistan spikeri özünün inandığı yalanlara başqalarını da inandırmağa cəhd göstərir. Tarixin bəzi səhifələrini silib öz istədiyi kimi yazmağa cəhd göstərir. Ermənistan spikerinə tövsiyə edərdik ki, bəyanatlar vermədən öncə tarixin məlum hadisələrinə nəzər yetirsin. Xalqlar arası nifaqın qızışdırılması deyil, bölgədə sülhü, əminamanlığı və gələcək inkişafı təbliğ edən bəyanatlar səsləndirsin. Politologlar da deyir ki, yeni spikerin ilk gündən yanlış bəyanatlar verməsi anlaşılandı. Çünki bu adam özünü sübut etməyə çalışır və ağlına gələn ilk variant Azərbaycan, azərbaycanlılara qarşı qara yaxmaqdır. Bu, yenə də ermənilərdə azərbaycanlılara, türklərə qarşı düşmənçilik hissləri aşılandırır. Deməli, Ermənistan parlamentarisinin belə bir mövqədən çıxış etməsi ermənilərin xislətini bir daha bizim gözümüzün qarşısında canlandırır. Yəni ki, ermənilər daim saxtakar olublar, daim saxta təbliğatla məşğul olublar, başqa xalqlara qarşı şər böhtan taktikasından istifadə ediblər. Ermənilər türklərə məxsus torpaqları öz adlarına çıxmaqla hər zaman tarixi saxtalaşdırmağa çalışıblar. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan zaman-zaman Ermənistan hakimiyyətinə üzünü tutaraq həqiqətlərin üzə çıxması üçün komissiya yaradılmasını, arxivin araşdırılmasını təklif edib. Ermənilər isə xislətlərinə uyğun olaraq özlərini eşitməzliyə vururlar. Ermənistan tərəfindən hər hansı bir addım atılmadı, amma yenə də Ermənistan bu istiqamətdə saxta təbliğatını davam etdirməyə çalışdı. Amma diqqət yetirsəniz, görərsiniz ki, ümumiyyətlə, qlobal miqyasda kifayət qədər nüfuzlu beynəlxalq instansiyalarda bu məsələyə münasibət bir mənalı deyil. Yəni, Ermənistan ermənilərin istəyi kimi deyil. Yəni, saxta erməni soyqırımı faktı tanınmır. Heç kimə sir deyil ki, azərbaycanlılara qarşı 1905-1918-ci illərdə törədilən soyqırımlar erməni vəhşiliyinin nəticəsidir. 1988-ci ildə Xankəndində 15 minə qədər soydaşımızın vətənindən çıxarılması. Həmin dövrdə etnik təmizləmə nəticəsində Ermənistanda azərbaycanlılara məxsus olan kəndlərdən 250 min nəfərin yurd yuvasından qovulması. 1992-ci ildə Xocalı soyqırımında vətəndaşlarımızın vəhşicəsinə qətlə yetirilməsi son 10 illiklərin ən dəhşətli hadisələri kimi tarixə düşüb. Hazırda 1 milyondan çox soydaşımız ermənilərin işğalçı siyasəti nəticəsində qaçqın və məcburi köçkün vəziyyətində yaşayır. Simnarə Həmidqızı, Ülvi Rəhimov, ARB Xəbər. Dövlət Gömrük Komitəsinin Akademiyasına qeyri-hökumət və kütləvi informasiya vasitələri nümayəndələrinin iştirakı ilə media tur təşkil edilib. Əvvəlcə akademiyada yaradılan şərait barədə məlumat verilib, bildirilib ki, akademiyada təhsilin səviyyəsinin yüksəldilməsi məqsədilə ciddi işlər görülüb. Xüsusilə imtahanlarda şəffaflığın qorunması istiqamətində müasir standartlara cavab verən proqramlardan istifadə olunur. Sonra təhsil ekspertləri və media nümayəndələri 2018-2019-cu tədris ilinin qış imtahan sessiyasının gedişini müşahidə ediblər. Eyni zamanda gömrük orqanlarda xidmətə yeni qəbul olunmuş əməkdaşlar üçün keçirilən xidmətə hazırlıq təlimləri ilə də tanış olurlar. Əziz tamaşaçılar, bir neçə gündür ki, sosial şəbəkələrdə vaflinin yanması kadrları yayılıb. Bəli. Demək olar ki, hərə əlinə bir vafli alıb yandırır, hətta bundan qızışmağa da, qızınmağa da çalışırlar və bunu internet resurslarında paylaşırlar. Ay, aman, vafli yanır, onu yeməyin və s. iddialar səsləndirir təbii ki. Əməkdaşlarımız da bu mövzunun maraqlı olduğunu
zənn edərək məsələni araşdırmağa çalışıblar. Gəlin görək necə alınıb onlarda bu araşdırma və maraqlı alınıb yoxsa yox, əslində vafli yanmalıdır yoxsa yox. Bunun yəni izahı nədir? Gəlin baxaq. Bayaq qardaşım, görürsən şahidsən. Yandırırıq, görək yanır, yanmır. Qardaşlar, qanunu şəkildə yanır. Üç. Nefit nəfaq yanır mı qardaş? Bu vaflidir, vaflinin özüdür yanır. Biraz yaxın çək qoy, bunu göndərəcəm yaxın dost qardaşlar görsün. Bu görüntüləri izləyən hər kəs asanlıqla vaflidən imtina edə bilər. Kadrlara baxanlar da baxmayanlara xəbər verir. Fikrini öyrəndiyimiz istehlakçıların bəziləri bu qənnadi məhsuldan imtina edəcəyini deyir. Lakin fərqli düşünənlər də var. Yəni yeniləsi bir şey necə yanar ki? O kimyəvi şeylərdə yəni çox qatlılar yanır. Bu kadrlara baxmısınız hər halda. Bax sizdə hansı təsirat yaradır o kadr? Əlbəttə ki, pis təsiratlar yaradır. Yəni mən almaram. Qatqı, yəni lazımsız qatqılar qatılı ondan ötəri belə bir şey ola bilərdi. Yəni həmin məhsul yanmamalıdır əslində. Əslində təbii ki, yanmamalıdır. Ola bir azacıq yandı, amma bu qədər yanmamalı. Tam taxta kimi yanırdı. Yəni mən də onu gördüm. Yəni həmin görüntülər sizə nə deyir? Keyfiyyətsiz, saxta bir şey olduğunu deyir. Düzgün fikir deyil. Sizcə nədən yanır? Tərkibində şəkər var, şəkər, sonra yağ və sər vəlaq. Ekspertlərin də fikri bu istiqamətdədir. Bir məna şəkildə deyirəm ki, bu dezinformasiyadır, əhalini şaşdırmaq üçün informasiyadır. Bu mal, yəni vaflilər, tərkibində yağlar olduğu üçün, eləcə də qənnadi məhsul olduğu üçün yanmağı normaldır və yana bilər, özü də o cür tüsü ilə yana bilər. Bu normal haldır. Azərbaycanda satılan vaflilər tam dövlət nəzarət altındadır, qida təhlükəsizliyi nəzarət altındadır və heç bir təhlükəli maddə yoxdur. Eyyub Hüseynov deyir ki, sosial şəbəkələrdə geniş yayılan bu görüntüləri məhsulu elə də yaxşı satılmayan firmaların əməkdaşları yaya bilər. Məqsəd yüksək tələbatla alınan vafli məhsulunu nüfuzdan salmaqdır. Qida Təhlükəsizliyi Agentliyinin məlumatında da bildirilib ki, vafli məhsulunun yanması onun təhlükəli olduğunu göstəricisi deyil. Çünki hər bir qənnadi məhsul yana bilər. O da qeyd edilib ki, hər hansı bir məhsulun insan orqanizminə zərərli olub-olmamasını yandırmaq yolu ilə deyil, yalnız laboratoriya vasitəsilə müəyyənləşdirmək olar. Gündüz Vaqifoğlu, Həmidə Əhmədli, ARB Xəbər. ARB Xəbər humanitar aksiyaya qoşuldu. 17 ağacı kəsilməkdən xilas edən 1 ton kağızı toplamaq mümkün olacaq mı? Ekologiya probleminin həllində qismən də olsa bizim də payımız olacaq. Ali təhsil məsələlərinin rektorlarının fəaliyyəti ilə bağlı qərarlar dəyişdirilib. Rəhbərlərin universitetdə qanunverici, sərəncamverici və digər səlahiyyətləri əllərindən alınıb. Nazirlər Kabineti dövlət və bələdiyyə tərəfindən yaradılan ali təhsil müəssisəsinin nümunəvi nizamnaməsində olan bu dəyişiklik artıq təsdiqlənib, belə ki, yeni qəbul edilən normativ aktlara görə rektorlar istədikləri işçini işə qəbul və ya azad edə bilməyəcəklər. Onlar yalnız idarəçi olacaq. Verilən qərarlar isə ali təhsil müəssisəsinin elmi şurasında müzakirə edilib, tək səs çoxluğu qazandıqdan sonra qüvvəyə minəcək. Universitet rəhbərləri müddətsiz olaraq seçilirdilər, amma artıq 5 illik seçiləcək yeni qanuna görə. Bundan başqa universitetlərin rektorları artıq təkcə prezident tərəfindən təyin edilməyəcək. Bundan əvvəl bir neçə mərhələdən seçiləcəklər, ondan sonra prezident olaraq təyin edəcək və hətta hər il göstərdikləri fəaliyyətə görə hesabat verəcəklər. Bundan əvvəl isə heç bir fəaliyyət barədə hesabat vermirdilər, maliyyə hesabatı vermirdilər, universitetin inkişafı ilə bağlı hər hansı bir hesabatlarını görmürdük. Azərbaycan Respublikasının vergi məcəlləsində sosial sığorta haqqında və işsizlikdən sığorta haqqında Azərbaycan Respublikasının qanunlarında edilmiş dəyişikliklərə əsasən sosial sığorta haqqları üzrə yığımların təmin edilməsi yanvarın 1-dən etibarən Vergi Nazirliyinə həval edilib. Bundan sonra Sosial Müdafiə Nazirliyinə də təqdim olunan rüblü hesabatlar və sosial sığorta haqqları yalnız Vergilər Nazirliyinə təqdim edilir. Vergilər Nazirliyi məcburi sosial sığorta və işsizlikdən sığorta haqlarının ödənilməsi və ödənişlərə nəzarətlə bağlı vətəndaşlar arasında yaranan çaşqınlığa əsas olmadığını bildirir. Belə ki, vergi ödəyicisi qeydiyyatda olduğu ərazidə fəaliyyət göstərən Dövlət Sosial Müdafiə Fondunun yerli rayon şöbəsinin bank hesablarına qanunvericilikdə nəzərdə tutulan ödəmələri yerinə yetirməlidir. Ödənişlərə nəzarəti isə Vergilər Nazirliyi həyata keçirir. Həmçinin vergi ödəyicisi indiyədək Sosial Müdafiə Fonduna təqdim etdiyi rübli hesabatları artıq yanvarın 1-dən etibarən Vergilər Nazirliyinə təqdim etməlidir. Hesabatlar elektron və kağız formasında qəbul olunur. Elektron formada qəbul olunan hesabatlar
elektron imza və ya asan imza ilə təqdim olunur. Fiziki şəxslər əgər özləri üçün hesabat təqdim edirsə, onlar Vergilə Nazirliyi tərəfindən təqdim olunan şifrə parolla da hesabat təqdim edə bilərlər. Kağız üzərində təqdim olunan hesabatlar Vergilər Nazirliyinə təqdim olunur. Həmçinin vətəndaşlar ödənişlər zamanı yarana biləcək çətinliklər zamanı 195 çağrı mərkəzinə müraciət edə bilərlər. Vergilər Nazirliyinin vergi ödəcilərinə xidmət mərkəzləri həftənin şənbə günləri də hesabatların qəbulu üçün xidmət göstərir. Nurlan Vilayətoğlu, İlham Hikmətoğlu, ARB Xəbər. Evlərdə, ofislərdə kağız gündəlik istifadə üçün çox işimizə yarayır. Qeydlər yazırıq, hesablama aparırıq və s. Kağız artıq işimizə yaramayanda isə təbii ki, zibil qutusuna atırıq və nəticədə israf etmiş olur. Təbii ki, ən böyük problem ekologiyaya verdiyimiz ziyandır, halbuki kağızı təkrar yararlı hala gətirmək mümkündür. Bəlkə də bir çoxunuz kağızın təkrar emalı barədə xəbərdarsınız. Sıradakı xəbərimiz də məsələdən xəbərdar olmayan və ya tullantı kağızları təkrar emala vermək istəyənlər üçündür. Yeri gəlmişən əməkdaşlarımız da həmin təşəbbüsə qoşulub və tullantı kağızları təkrar yararlı hala gətirmək qərarına gəliblər. Nəzərə alsaq ki, bir ton kağızın təkrar emalı 17 ağacın kəsilməsinin qarşısını alır. O zaman tullantı kimi atdığımız hər kağızla ekologiyaya necə böyük zərər vurduğumuzu anlamış olarıq. Toplanıb emala cəlb edilən kağızların isə faydası bir yana, təkrar emal prosesi də olduqca maraqlıdır. Tullantı kağızlar maşınlarla kabinata gətirilir və sözün həqiqi mənasında yenidən həyata qaytarılır. İlk mərhələdə tullantılar suyla qarışdırılaraq kağız xəmiri halına gətirilir. Daha sonra tərkibindəki böyük və kiçik həcmli yağ cisimlərdən təmizlənir. Təmizlənmiş kağız xəmiri daha sonra istehsal xəttinə verilir. Bu mərhələdə xəmirin tərkibindəki bütün su süzülür, preslənir və qurutma bölümünə ötürülür. Qurutma prosesi yüksək buxar təzyiqində həyata keçirildiyi üçün yeni məhsulun tərkibində heç bir bakteriya və zərərli maddə qalmır. Nişasta yapışqanı ilə hər iki səthi örtülür və yenidən qurutma bölümünə göndərilir. Bütün proses kompüter sistemi ilə həyata keçirilir. Fabrikada olan bütün işlədicilər, cihazlar hamısı buradan sistem vasitəsilə nəzarət olunur, proqram vasitəsilə işlədilir və baxılır. Bütün lazımı işlətmələr, yer dəyişmələr də olunarsa, onlar da buradan olunur hamısı. Məsələn, tanklardır, digər sahələr var ki, onlara işçi olmadan buradan nəzarət olunur, lazımi müdaxilələr bir nəfər operator vasitəsilə yerinə yetirilir. Gördüyünüz tullantı kağızlar artıq burada yeni məhsula çevrilib. Elə emalın son prosesi də burada yekunlaşır. Hazır kağız laboratoriyaya göndərilir. Əgər keyfiyyətə təminat verilirsə, burada kəsilib, etiketlənərək ambara göndərilir. Təəssüf ki, kağızın təkrar emal prosesinə maraq çox azdır. Elə bunu kombinatın istehsalat müdiri Əli Məmmədov da etiraf edir. Ölkəmizdə təkrar emal anlayışının aşağı olması bizim işimizə birbaşa sirayət eləyir. Yəni, hal-hazırda biz tullantı kağızlarının toplanması prosesində böyük çətinliklərlə üzləşirik. Bir çox Avropa ölkələrinə baxdığımız zaman insanlarda tullantı kağızlarının təkrar emalı ilə bağlı bilikləri çox azdır. Öyrəndiyimiz bilgilərlə yanaşı qazancımız həm də bu qutular oldu. Kombinatın öz istehsal olan qutulara tullantı kağızlar toplanır və təkrar emala göndərilir. Təşəbbüsə biz də qoşulduq və müəssisədən xəbər otaqlarımızda istifadəyə yararsız kağızların toplanması üçün qutu yerləşdirmələrini rica etdik. Burada hər gün yüzlərlə kağızı istifadə etdikdən sonra zibil qutusuna atırıq. Lakin bundan sonra ARB Media Qrupun bütün xəbər otaqlarını bu cür qutular bəzəyəcək. Nəticədə bir çox əməkdaşlarımızın yaralı yerinə çevrilən kağız israfı və ekologiya probleminin həllində qismən də olsa bizim də payımız olacaq. Nərmin Kərim Feyruz Rasimoğlu, ARB Xəbər. Sonda həmişəki kimi sizin üçün WhatsApp nömrəmiz barədə məlumat verməsi tamaşaçılar. ARB Xəbərin 050-609-5577 WhatsApp nömrəsi fəaliyyət göstərir. Odur ki, artıq qarşılaşdığınız hər hansı hadisə barədə məlumat, foto və ya videoları bu WhatsApp nömrəsinə göndərə bilərsiniz. Qeyd edim ki, nömrə zənglər üçün deyil, sırf WhatsApp tətbiq etməsi vasitəsilə məlumat, video və ya foto göndərilməsi üçün nəzərdə tutulur. Bax belə hörmətli tamaşaçılar, ARB TV-nin efirində
bugünə mənim təqdimatımda olan son xəbər buraxılışını izlədiniz. Unutmayın ki, sabah eyni vaxtda xəbərin dəyişməz ünvanında yenidən maraqlı xəbərlərimizlə görüşünüzə gələcək. Bu yüzden sizinlə havanın necə olmasından asılı olmayaraq hər zaman sağlam olmanızı arzu edərək sağollaşıram. Sağ olun, salamat qalın və bizi izləməyə davam edin.